Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bərdə Maşın Bazarındayıq. Bərdə Maşın Bazarı həm həftənin bazar günləri, həm də həftənin 500 günləri fəaliyyət göstərir. Siz də maşın almaq, satmaq istəyirsinizsə, buyurub gələ bilərsiniz. Bazar rəhbərliyinə əlaqə saxlamaq üçün aşağıda görsən nömrələrindən əlaqə saxlaya bilərsiniz. Selamünaleyküm kardeşim. Allah xeyir versin. BMW'nizi getirmişsiz satmağa. Hansı modeldir bu? BMW Simorka 78 kubik. 4-4 motorlu. Necə maşındır? Məlumat verim bilək. Necə deyirlər? Pulun varsa problem yoxdur. Dengətin ne problemi? Maşın qız kimidir. Gərək pul xərcləyəsən. Nəyinə pul xərcləmək lazımdır? Yanacaq, yağ. Yanacağı yağı. Yanacağı çox yandırır mı? Yox, o qədər də deyil. Sürənlə bax. Nə qədər? 13-14 yandırır yoxsa çoxdur? Şəhərçi 13-14, trassı 8. Təxmini deyirəm, ama xəbərim yoxdur. Kondisioneri də işləyir, gördüyü yaş işləyir. Kondisionerinə nə qədər yanacaq sərfiyyat? Trassı 8, belə şəhərçi 13-14-dür. Ondan da sıxı yuxarı qalmış. Kondisionerlə bir yerdə də. Mühərikin həcmi neçə idi? 4-4. 4-4. At üçün bilmirsən. 330 olmalı. 330. İli neçədir maşınızın? 2004-cü. Nə vaxtdan da sizdədir? İl yarımdır. Funksional maşındır. Bildiyiniz qədər funksiyalarından da bizə məlumat verin. İlk öncə motorun vəziyyətindən danışaq. Görək motor necədir? Açılıbdı mı, yığılıbdı mı motor? Yox, yox, motora əl dəymir. Biznes klassıdır. 190 min probek göstərildi. Bilmədim, orijinaldır mı? Yox, orijinaldır, tam orijinal probektdir. Yəni, ilinə görə biraz az göstərir. Yox, ilinə görə deyəndə bunlar biznes klassları çox sürülən maşın deyil ki, ortalıqda gəsir. Yanacaq çox yandırır deyə çox istifadə edir. Gündəlik sürülən maşın deyil ki. Karabukası avtomatdır. Həm də skorusu deyəsən əldədən, necə deyim, rolun arxasında. Tam avtomatdır. Rıçak aldı. Rıçaklandı. Tronik de var yəqin ki. Tabii ki. Buyurun, ben soruşam. Elə siz özünüz bir deyin de görək neler var maşının. Çünkü öyle bir şeyler var ki, hiç ben bilmirəm. Yo, bu biznes klası, bu long model de var. Bu long model değil. İlk defa baxan izleyicidir, BMW'dir, istəyir alsın. Heç nəyindən xəbəri yoxdur. İndi təbii ki, işlədənlərin bəziləri bilir. Belə deyək də, BMW almamısansa... Heç alma, hə? Yox. Yəni, almamısansa, özünü bəlaya salmalıyırsan. Bəlaya saldınsa da arxasıca gedəsən və BMW'dən başqa heç bir maşın sürməyəsən. Həmişə BMW çəkəndə deyirlər ki, BMW sürməyənlər bilməz BMW nə olduğunu. Təbii ki. BMW sürürsənsə, iki variant var. Ya usta olursa... Ya da yaxşı turlu olur. Yo, ya da tuning. Karabukanın vəziyyəti necədir? İdeal. Yoxdur ki. Yox, ideal. Bunlar da ZF-in tam avtomat karabukası gəlir. Yəni, robot deyil. Arka çəkir, mən çəkirəm bunlardan. Arka çəkir, X-Ray deyil. Bunlarda da difer olur. Təbii ki. Səsi planı, nə bilməsə, yoxdur ki, elə bir şeylər. Heç bir şey. Laf yaxşı. Funksiyalarından danışın görək, nələri var? Çoxdur funksiyası, bilirəm ki. Bir neçindir, neçədir? 17-yə deyirik. 17-yə deyirsiniz. Reallıq olsa danışmaq olur. Neçəyə? Reallığa bak. Nedir bu motoru? 4-4. 4-4? Hayes. Allah xeyir. Hatta soruşanlar da var. Soruşanlar var. Bacıya birinə yetən yok. Dört kapı pilisosu. Elektro bagajı var. Bagajı gördük. Özü açıp bağlayıp bagajını. Aha, elektro bagajı var. Arkalarda perde var. Perdeler de avtomatik knopka inandı. İçerisi de geçek genişdir. Genişdir. Biznes klas. Başka neler var? Park radar sistemi. Arka qabaq park radar sistemi. Yani avtomatik parklama var mı yoksa? Yok yok. Bu o illere nazarın yok.
Sirene kızdırıcı, soyducu. Kızdırıcı var, soyducu yoktu. Çünkü Mulong modellerinde oluyor. Masaj sistemi deyirdiler, neyse böyle bir şey. Öyle bir şey yoktu. Yok, masaj sistemi değil. Şişelerdeki təbii ki atlamaqdır. İki kat zirehli şişeler. Zirehli deyilir ama səs izolyasiyasına göre. İki kat şişelerdir. Ön fiyaletlidir. Əlavə edən məlumat öyrənmək istəyən sizin əlaqə vasitələri ilə əlaqə saxlaya bilər. Maşınımızın qiyməti neçədir? Real alıcı olsa danışmaq olan 17 minə deyir. Real alıcı ilə deyirsin. Hə, skıtqıya getmək olar. Təxmin neçə verir? 16 min, 15.500. O danışığa baxır. Belə təkliflər gələ bilər yoxsa? Gələ bilər. Bir də maşınımızın kraskası yəqin ki var. Təbii ki, ilinə nəzərən olmalıdır ki. Tamdır mı yoxsa hansısa bir hissələrində yok, mi? Yox, tamdır. Dəyişilən nələr var? Heç bir detal dəyişilir. Detalların hamısı özününkidir. Hamısı özününkidir. Maşın kosmik işləri oldu. Təkərlər də yaxşıdır, fikirlər də qəşəngdir. Maşınımızı görmək istəyən hansı rayonda görə bilər? Dağdar rayonunda görə bilər. Elə burdadır. Çox gözəl. Uğurlar arzu edirəm qardaş. İnşallah bu günlərimi satıb gedərsiniz. İnşallah. Uğurlar yenə. Sağ ol. Salam aleyküm kardeş. Allah xeyir versin. Mol 7'nizi satırsınız. Bəli, bəli. Buyurun, məlumat verin, bilək necə maşındır? Bədə, 2011 əmoğlu. Beyz detal. Oradan buradan kraskası var. Fon mu dolu, 8 kalon, sulter, magnetofon. Maşallah, yığmış sizi, bagaj doldurmuşsunuz. Hə, doldu bagaj. Özüm üçün yığmışam, indi satıram. Nə vaxtdan sizdədir bu maşın? Bir ilə yaxın. Bu vəziyyətdən mi aldınız? Yox, xeyir, belə vəziyyət almaq, özüm aldırdım. Nələr düzəltdiniz bir il içərisində? Təkər almışam, periodok yığdırmışam, mənim çox şeylər. Aparaturan da mı sizin? Bəli, aparaturan da özüm almışam. Aparaturanın qiyməti neçədir? 700 manat, 600 manat belə. Magnetofon nədir? Magnetofon 38-50 bin yəni belə. Piyanel? Bəli, piyanel. Yaxşılarından? Bəli, süperdən. Maşın motorun vəziyyəti? Süper, yağ yeməyəcə heç bir şey yoxdur. Motor açılıbdır mı? Xeyr, xeyr açılmıyor, zavansı qoymaq. Sizdən əvvəl bəlkə nəsə? Xeyr, o açılmıyor, tanışanım yoxdur maşın. Göz qabağım. Hazırda yağ alatma səsi yoxdur? Xeyr, heç nə, diferenciyə. Karakası necə? Süper, atma, söhbət səsi heç nə yoxdur. Bəs dedilər diferenciyə səs var? Diferenciyə də xeyr yoxdur. Var ya o 2011-ən hamısında var o yüngör. Bəli, hamısında var, xəstəlikdir o hamısında. Altında vəziyyət necədir? Süper, 200 at heç nə yoxdur. Periodok yığılıbdır, disklər nə qədər rəhlənibdir. Disklər də yaxşıdır, təkərlər də yaxşıdır. Hamısı, təkərlər təzədir. Detallar? Detal Zavasko öz detallardır, bez detal maşındır. Heç bir detal dəyişmir. Xeyr, xeyr. Kraska hansı hissələrini deyir istəyib? Yeldən aşağı təkəm düşən yerə nə deyib? Kapotuna, kırlasına falan. Tam kraskalanmayıb. Xeyr, xeyr. İçərisi salon da yaxşıdır. Salon da yaxşıdır. Salona üzlük paqlava çəkib, altı öz Zavasko üzlüklər durur. Yəni təzə kimi, yəni qor. Yox, yox. Bunu elə bir üzlük kimi qorunur ki, yəni siqaretin gülzarı yandırmaz. Pul sistemi var. Hamısı pul sistemi, siqaret sistemi hamısı var. Şüşələr bəs? Şüşələr əllə yemək, podiumluq deyil. Qiyməti neçə deyirsiniz? Qiyməti 8-ə deyirik. 8 nə deyirsiniz? Bəli. İndirim var yəqin ki. Bəli. Sizin izləyicilərə indirim var. Aha. Bizim izləyicilərə nə qədər indirim? 7-7, 300 manat keçirəm. 300 manat. Bəs burada bazarda soruşan olsa neçə verəsiniz? Qutaran 7-9, 8 edir. Aha, bizim zəlcəli güləşdik. Bəli. Allah sizi var eləsin. Sağ ol, qardaş. Çox sağ ol, qardaş. Əliniz qolunuz ağrı. Maşınımızı harada görə bilərlər? Tərtər ağrında olur. Tərtərdədir maşınımız. Bəli. Uğurlar arz edirəm. Çox sağ ol, qardaş. Siz də sağ ol. Sağ ol, qardaş. Salam əleyküm əmi. Gəlsən maşından xoşunuz gəldi. Bəli, çox xoşum gəldi. Almaq istəyirsən mi, yoxsa elə belə maraqlanırsan? Nə o maşınım vardı, istəyirdim satdım maşını alam, amma çox xoşum gəldi maşına. Həqiqət çox xoşum gəldi. Hansı rayondan gəlmisiniz? Mən Kəlbəcərdən. İndi elə ordasınız. Gəlib gəldik də. Hə, Allah qorusun. Allah prezidentimizə. Buradan da salam olsun Kəlbəcərlilərə. Sağ ol. Allah prezidentimizə can sağlığı versin. Çox gözəl.
Yedik geldik, ürəyimiz böyüyüb. Allah kömək. Yedik qalaşdan işsizdadır, ne var ki yukarıda? Yox, həqiqi maşın həyat. Hələ ucuz deyirsiniz, and olsun Allah ucuz deyirsiniz. Mən maşına baxdım, adamı cəlb edir maşın, çox gözəldir. Bu qardaşımız bir məlumat da versin, bilək necə maşındır. Qardaş, xoş gördüyü, Allah bazarınızı versin. Buyurun, məlumat verin, izləyicilərimiz də bilsin ki, necədir sizin maşın. Biraz yaxın gəlin, xahiş edirəm, elə maşınınızı da görsəniz. Maşın 93-cü ilin maşınıdır. Özüm üçün yırdırmışam. Sadəcə biraz problemlər var, ona görə satdım. 10.000-ə yaxın pulum çıxıb, 7.500-ə də son qiymət veririm. Nə vaxtdan bu maşın sizdədir? Bu maşın harcısa 2 ildir məndədir. Elə alandan yığdırmışsınız maşını? Yığdırmışam. 2 ildir bu maşın yığılır. Maşallah, maşınımız qəşək görsəniz. Salonunu yaxşı yığdırmışsınız. Bagajıdır, motor panasıdır. Hər şey noldan yığılıb. Bir dənə dəyişilən detalı yoxdur. Detal da hətta deyirsiniz dəyişilmiyor. Bir dənə dəyişilən detalı yoxdur. Bəlkə sizdən əvvəl dəyişilib? Xeyr. Zavadskoy nə gəlibsə, abifqaların klyonkalarını özüm qıcırmışam. Bunların motoru nədir? 24-10 Motor nə vaxt yığılır? Yığılan haradasa bir aya yaxın. Hələ apqatqa olunmuyor, daha da olmaz. Hansı səbəbdən yığdırdınız? Yəni, neyini yığdın motoru? Motoru noldan özüm gördüyün kimi hər şeyi sıfırdan yığdırmışam. Yox, motorumuzda yağ azaltma mı var idi, yoxsa nə idi? Ümumiyyətcə, heç bir şey xoşuma gəlmirdi bunda. Təzəldən söktürüb, hər şeyi təzə qoymuşam. İndi hazırda motorda heç bir problem yox? Heç bir problem yox. Heç bir problem. Otursun. Bunun karabkası neçədir? 500 korusdur. Özününküdür mü yoxsa dəyişilir? Özünündür adına, üstündə zavaskoy. Nə görürsünüzsə özünün. Orada vəziyyət necədir karabkada? Super. Heç açılmıyor karabkada. Difer necədir? Super. Hər şey super. Bunu adətən alınırlar ki, benzini çox işlədir. Heç bir şeydir. İndi maşın sürürsən sonra benzin işlətməlidir da. Təbii ki. İndi biraz deyirlər, bu çox işlədir. Yox, heç bir şey işlətmir. Öz motorudur. Daha doğrusu desəm ki, bunu mən sürmüşəm, bunu bilərəm, onu yalan deyərəm. Yəni, Zakatala'dan bura 20 manatlıq benzindən gəlmişəm, hələ içində var. Yəqin ki, qayıdıb getməyəm. Qayıdıb getəb, gedə bilər. İnşallah, Allah eləsinə. Satıb gedəsiniz heç maşınsız. İnşallah. Taksi ilə nə bilim, ya başqa maşın alasınız da bilmirəm fikrinizi. Allah. Yox, problemlərimiz var, ona görə. Problemlər. Magnetofonu yoxdur ama. Heç bir şeyə daha ona imkanım çatmır. Altında vəziyyət necədir? Üstünü necə görürsünüz, altını da elə görür. Disklər kalpaq? Öz diskləridir, kalpaq vurmuş. Kalpaq da var. Sadə disklərdə? Bəli. Özdür, radnoy diskaları. Təkərlər qəşəngdə mi? 15 günün təkərləridir, birini 100 manatdan almış. Kraskanı nə vaxt vurdurdunuz? Kraskanı vurduran hadisə bir 6 ay, 7 ay olar. Şu maşınımızda deyirsiniz ki, heç bir problem yoxdur. Alan adam peşman olmaz. Bəli, alan adam peşman olmaz. Heç buna əl dəyməyib. 10 il düzgün sürsə, 10 il bunu əlin qulağını dibinə qoy sür. Benzinini tök sür. Qiyməti neçə deyirsiniz? Qiyməti son qiymət 7500. Son qiymət 7500. Bunu izləyicilərdən kimsə zəng eləsə, 7 istəsə, 7-2-yə istəsə, danışmaq olar mı yoxsa? Onu da danışmaq olar. Əsas odur, sizinlə əlaqə saxlasın. Uğurlar arzu eləyirəm. İnşallah bu günlərimi satıb gedərsiniz. Maşınımız hardadır? Maşınımız Zakatala. Zakatala rayonunda. Bəli. Yenə də uğurlar. Çox sağ olun. Salam əleyküm. Salam. Qardaşlar, xoş gəlmisiniz. Xoş gəldik. 07-ni gətirmişsiniz satmağa. Bəli. Qəşəng də rəngi var. Bunun rəngi necə gedir? Rubin. Buyurun, məlumat verin bilək. Necə maşındır? Bunun 2000 üstüdür. İnjektorlu, start stopdur. 2.5 umka yığılı. Sizdə nə vaxtdan? 2 ildir. 2 ildir işlədirsiniz. Bəli. Davern üstümü yoxsa Tirpas var? Bəli, davern üstümü. Atamla anlar bizi. Öz adıma sürməyə almışam. Öz adınızda sizə sürməyədir. Tirpas var da atanızın adına yoxsa? Bəli. Hə, gözəl. Maşın haqqında o da yaxşıdır məlumat. Bəli, şükür. Motor nədir? 03 injektor. 03 injektor motorudur. Vəziyyət necədir motorun? Vəziyyəti yaxşı. Nə vaxt yığılıb sonuncu dəfə? 2 il bundan qabaq da alanda. Siz alanda yığdınız? Evet, alanda yığılmışdı. Yığılmış vəziyyətdədir artılanan. Siz alandan ümumiyyətcə xərç çəkdiniz mi? Hər sənədə yüngül var, perədə oxudu, salondu, yüngüllər gəzirmişdi. Karabkasının vəziyyəti necədir? Karabka yaxşı, 5-dir.
səsi atmazsın? Səsi heç nə yoxdur, atmazsın. Diferdə vəziyyət necə? Diferdə düz səs var. Aha, o neolitlərdə olan bir problem. Hansı sürətdədir? Hansı sürət aralığındadır? Yoxsa ümumiyyətcə səs eləyir? Yox, 60-a kimi adətən. 60-a qədər səs eləyir. Altında vəziyyət necədir? Altında sürüyür, pası heç nə yoxdur. Yoxdur, hər şey tam. Dəyişilibdirmi, yoxsa özününkidir mi? Dəyişilən detalı var. Yox, altın deyirəm. Altında hər şey özününkidir. Hər şey özününkidir. Bəli, bəli. Detallardan hansılar dəyişilir? Qabaq sakırlı yarımçıdır və iki qapının özlüyü. Dəyişilib. Bəli, bəli. Bunlar sizdə mi olub, yoxsa sizdən öncə mi? Bizdən qabaq. Kraska siz vurdurmamışsınız? Hayır, bizdən qabaq vurdurmamışsınız. Yəni, mən gəzdiyim İngül var, periodoxudur, bir bəzək sümədi İngül var. Salon da vəziyyətləyirsiniz, yaxşıdır. Magnetofon sistemi necə? Normaldır, pisi. Pisi normaldır. Bəli. Bahalıdır mı? Qiymət neçə var? Hərdəsən 600 manat elə kolonkalar edir. Ha, hələ normaldır 600 manat. Bəli. Magnetofonu ilə bir yerdə... Magnetofon biraz zəyib. Amma gücü çatdırır səs. Bəli, bəli. Başqa nələri var funksiyalardan? Başqa pult sistemi. Start stopdur. Aha, start stop. Pult sistemi var, bagaj pultdan açılır. Alikantar. Hər şey qaydasındadır. Hadiometr, şüşələr. Şüşələr əlləndir. Kadavoyun da vəziyyət necədir? Yaxşıdır, təzə yığılmışam. Ön təkəri lap yaxşıdır, arxalarda bekara deyəsən geyilmə var. Bəli, qabaqlar təzədir. Disklər də yaxşıdır. Bəli, burası almışam. Qiymətin də deyin. Qiymət 6500. 6500 deyirsiniz. Bəli. İzləyicilərdən kimsə bir töv 6000 təklif eləsə vermək olar? Fikirləşək. Əsas odur sizinlə əlaqə saxlasın. Əlaqə saxlasın. Maşınımızı görmək istəyən harada görə bilər? Füzulidə. Füzuli rayonunda. Aydın kəsəbəsi. Allah xeyir versin, uğurlar qardaş. Sağ ol. Salam əleyküm. Salam qardaş. Xeyirli olsun. Sağ ol. Mercedes-ini satırsınız. Satıram qardaş. Mercedes-in hansı modeldir bu? Bu 2-4 motordur. E-klas getirdi mi? E-klas. E-klas, 2-4 motordur, benzindir. İli neçədir? 2001. İli də 2001. Siz çoxdan mı işlədirsiniz yoxsa? Bir 5 aydır məndədir. Necə maşındır? Qəşəng, yerli maşın, çox sərfəli maşın. Nəyə cəd satası oldun? Ehtiyacım var, ona görə. Sizin Bakir. Qaldığınız yerə də gəlmişdik, qoyunları satıb bunu almışsan. Sattım. Bora gedib gələn bilməz bu maşın. Qoyunu gedib gələmir də, indi satıb arısın olacaq. Qoyunla verdim, bunu almışdım. İndi istəyirəm, bunu satıb yenə qoyun alalım. Hə, inşallah. Qoyunla da dəyişirəm, malla da dəyişirəm. Hə, yəni... Barter eləyə bilərik. Fermiya sürdün bu maşını, yoxsa yox? Yox, yox, ferm yaparmamış. Deyirəm, bəlkə aparıb orada dağıtmışsan bu maşını. Yox, getmədim, ferm yaparmamış. Hə, laf ancaq yaxşı. Burada, rayonda sürmüşəm. İndi istəyirəm, barter eləyəm, satam, ya qoyun mal alacağım, ya da barter eləyəm. Nə maşı ilə barter eləmək olar? İstəyirəm Niva ilə barter eləyəm. Altı hündür olan maşını, gediş gəlşə. Dağlara getməyə. Gediş gəlşə rahat olsun diye. Maşının motoru necədir? Qəşəng yağlı, bir dənə problem yoxdur. Maşının heç bir problemi yoxdur. Ancaq benzin tökür. Yox, birdən görsəniz izləyicilər yazır ki, dedilər problem yoxdur, getdiyi maşına baxdıq problem. Yox, gəlib bax, ustanın yanına aparsın, sürsün aparsın, baxsın da. Ustalar var, bilən ustalar motor var. Motor açılıb yoxsa? Yox, yox, əl dəymir. Nə tək gəlib Almaniyadan elə. 250 min probek göstərir. Hə, yəni bu probekdə görən normal olmalıdır. Elə olmalıdır. Yağ azaltma yoxdur ki? Yox, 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 heç bir tədə yağ dəyişmiş. Benzin idi də mühərrik? Hə, benzin. Benzin sərfiyyatını belə deyin. Qəşək, yəla. Bir 10 litr işlədir. 9 litr, 10 litr işlədir. Kondisioner necə? Qəşək, yəla. Yaxşı soyudurmu? Qəşək. Bax, yaxşı. Altında vəziyyət necədir? Qəşəng yağlı, baxmaq olar. Alan adam real alıcı baxa bilər. Hər bir yerlə. Karabka avtomatdır? Hə, avtomat karabka. Gecikməsi yoxdur ki? Yox, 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 qəşəng yağlı. Zavaz qoynətər deyilər. Diferin vəziyyəti. Qəşəng yağlı. O da yaxşıdır deyirsən. Detallardan dəyişilənir heç birisi, nə kraska dəymir, nə detal dəyişilir. Hətta kraska da heç dəymir. Heç nə, heç nə. Yəni Altay məndədir, heç nə, nə kraska, nə. Heç nə dəymir, bir benzin tökmüş. Magnetofon işləyir. Qəşəng. Salon ama prostoydu, luk var. Luk var, kondisioneri var. Başka nelerin bilirsiniz? Padiomnikdə şüşələr. Hamısı. Dördü də padiomnik. Pultu da yəqin ki şüşələr. Qəşəng yalan. Laf yaxşı. Bir dənə problemi yoxdur, nə də aparıb xərc qoyar. Var, var, bir dənə problemi var. Ön partpresdə vaxt çatıb görürəm, deyirsən. Var, partpresdə bir dənə çat var, onu dəyişmək olur. Yəni vacib deyil, ama dəyişmək olur. Yox, pulun, alıcı pulunu götürə bilər. İstəyirdi, hava istəyirdi. Kondisioneri açdım.
ki soyuq hava vuran kimi çatdı. Qiyməti neçədir maşınınızın? Maşın təmiz qiyməti 17 min. 17 minə deyirsiniz mi, yoxsa sondur mu? Yox, deyirəm 17 minə. Nə qədər indirim eləmək olar? 500, 600 keçmək olar? Yox, 100-200 manat keçərəm şirinlik. 100-200 manat. Maşınımızı görmək istəyən harada görə bilər? Nömrəmi qeyd elə, aradaysa orada gələrim, görüşərik. Yox, indi birdən zəng elədik, biri gəti Şəkiyə, biri Bakıya. Yox, rayonda, Bərdə rayonda. Bərdə rayonda. Uğurlar arzu eləyirəm, yağ verəm. İnşallah elə bugün satarsınız. Sağ ol, inşallah, sağ ol. Siz də sağ ol. Salam aleyküm. Salam. Qardaş, 190 Mercedes gətirmisiniz satmağa. Mm-hmm. Allah xeyir versin. Sağ ol. Hələ ki bazar davam eləyir. Buyurun, məlumat verin, biz də bilək izləyəcəyik. 92-nin maşınıdır, 2 motordur, avtomat, yükü var. Kondisioner yoxdur? Yox, kondisioner olmadı. Kaş kondisioner olardı. Hə, yox, kondisioner. Hə, indiki dövrdə elədi ki, artıq kondisionersiz maşınlar biraz... Hə, də indi kəsib malıdır, mən kəsibin olanı. Olanımız budur. Hə, olanımız. Əlimizdə olan budur. Ay, sağ ol. Motorun vəziyyəti necədir? Yaxşıdır, pisdir. Nə vaxtdan sizdədir? Bir il keçib, ikinci davernisi indi almışam, bugün aldım. İkinci davernisi? Hə. Köhnə davernisi durur? Məndədir. Hə, yəni birdən olur ki, təzə alırlar, deyir ki, 5 ildir məndədir, təzə aldım davernisi. Bir ildir məndədir, yox, ikinci ilə keçib. Əsas odur köhnə davernisi durur? Məndədir. Hə, çox gözəl. İstəyən olsa onu da verərim üstündə. Motorda vəziyyət yerisi yaxşıdır, yağ azaltma yoxdur, səsi yoxdur. Yox. Motor nə vaxt açılır, nə qədər? Hə, onu bilmirəm, mən bir ildir sürürüm. Maşın nə qədər sürür, bilinir, tabiqdə. Oradadır, ona mən baxmamışam, yəni oradadır. 92-nin maşınıdır. Karabka da ısınır, avtomatik. Yaxşıdır, hə. Gecikməsi, səsi. Yox, heç nə yox. Tipir. Yaxşıdır. Səs eləmir. Yox. Altında necədir vəziyyəti? Əla. Çürməsi, pası. Yox, heç nə yox. Detallardan nələr dəyişir? Dəyişəni də yoxdur. Heç bir detal dəyişir. Heç bir dəyişəni. Kraskası. Kraskolar. Kraska daha ünlü dəyərdir. 92-ci ildən bu yana kraska dəymir. Yəni əziyi yoxdur, vurğu yoxdur. Əziyi vurğu yoxdur. Yoxdur. Xadavoy sistemi necədir? Pisdir, normal. Təkərlər hələ ki sürmək olur. Hələ gedər. Yaxşı deyil, amma sürmək olur. Disklər normaldır. Problemli yerlərini deyim də. Salonda vəziyyət necədir? Salonu. Mən normaldır. Zavodskoy salonu deyirəm. Magnitofon necədir? Var, monitor, arxa kamerası var, görüntüsü. İçəridə monitoru var, magnitofonu var. Güzgü şüşələr, podiomik şüşələr. Yox. Zavodskoydur, 92-də əllə. Pult sistemi var? Hə, var. Problemli olan yeri dediniz ki? Elə də nə, maşınlar. Hazırda xərci tələb eləyən yeri var? Yox, elə belə heç. Qiyməti neçə? Elə nağd kim 5000 versə? Bütün 5000. Təmiz 5000, hə. Sən kimsə ki, önündən keçdi ki, biraz da indirim eləyim, zəng eləyim. Təyində olar, təyində olmayacaq deyəcək, 50 manatım yoxdur, 20 manatım yoxdur, nə bilim, da vermişsin, pulu yoxdur, hə, onun təyində. Heylə olsa, yəni danışmaq, əsas olub danışsınlar da. Bəlkə də biraz da yaxşı danışdılar, hələ 4-8-də daldılar. Hər bir baxarım. Maşınımı sansırayında. Satılmasa ona qədər qalsın. Maşınımı sansırayında. İmişdi. Uğurlar arzu edirəm. İnşallah elə bugün satarsınız. Sağ ol. Salam əleyküm qardaşım, Allah xeyir versin. Sağ ol. Ol altını satırsınız. Bəli. Buyurun, məlumat verin, bilək necə var? 97-nindir, 03 motordur, 5 karovka, diferində səsi yox. Nə bilim, gücümü satanı budur. Nə vaxtdan işlədirsiniz? Bir il yarımdadı olar. İl yarım, hə. Sənətləri nə təhər? Bəli, hamısı qaydasındadır. Motorun vəziyyətini? Yaşaq, idealdir. 03 motordur, bilirsiniz. Sonuncu dəfə nə vaxt açılıbdır motor? Valla il yarımda mən açdımamışam. Yağ azaltma yoxdur. Yox, xeyr. Səs də yox. Xeyr. Karofkası neçə? 5. Atması. Xeyr. Karofkanı dəyişmişsiniz də? Yox, elə nətər almışam üstündədir. Hədə, yəni dəyişilib. Diferində də səs yoxdur. Altında vəziyyət necədir? Altında deyin. Yaxşıdır, çürüyü nədir? Dəyişilib altın. Valla yalancı olaram, bilmirəm. Mənim başım çıxmır yerdə mən. Detallardan nələr dəyişilir? Valla nəm qabaq kırlozlar dəyişibsə belə şey. 97-dən bəri kırlozlar, oradan sürük edir. Təbii ki, yox, birdən görürsən 70-ci illərin maşını deyir, bez detaldır. Mümkün deyil, onu gələ sürməyək. Ay, sağ ol.
Salon necədir? Salon da pis deyil. Yaxşı da, işlidir. Amma biraz cırılmalar zadı var. İşli deniyalarıdır. Nə bilim, fiyatır oldu. Belə də, paxlava abifqalardır. Magnitofon yoxdur mu? Xeyr, elə mən oxudan döyürəm deyən elə belə. Elə bahalı şey də magnitofon idi. Hə, niyə 23 manat da iki tane ki? Al birini qoysan, orada qoysan. Problemlərini deyin. Heç nə, valla ayrı bir problem yox. Maşın ala bəzəkdir, niyə? Qurun-qurunlar çıxıyayı çıxartı da quruntudur bunun. Sonra ön pat presimiz. Hə, çartı var pat presdə. Nə bilim, belə də yüngül işləri var. Şuatı maşallah çoxdur. Endirim eləyəcəklər, deyirlər var. Təkərlər? Normaldır da belə. Müvəqqəti olaraq sürmək olar da, nə bilim, 3-4 ay. Bəli, bəli. Disklər amma qəşəngdir. Yaxşıdır, nolaq disklərdir. Hər şeyi pisləməyək. Hə, yox, yaxşıdır. Hə, qiymətini deyin. Paranı... 4-dən çox endirim. Hə, 3000. 3000 nə deyirsiniz? Bəli. İndirim olacaq. İndirim nə qədərdir? 500-600 keçmək olar. 500 olar. 500 manat. Bəli. Çox endirim də. Bəli, 2500. Ki, bəlkə hamı qiyməti sala maşını. Qiymət düşə aşağı. Maşınımız hardadır? Yevlax rayonu. Uğurlar arzu eləyirəm. Sağ ol, qədər. Sağ ol. İnşallah elə bugünlərim satıb gedərsiniz. Sağ ol. Siz də sağ ol. Salam aleyküm qardaş. Salam aleyküm. Allah xeyir versin. Sağ ol, çox sağ ol. 06'dır sizdə. 03'dür, 03'dür, 03 motorudur. 03'dür sizin maşın? 03, 03 motoru. Haa, çox güzel. İlə 81'indir. Haa, 03 retik taplan maşını. Haa, öz motorudur. İl neçədir maşınız? 81'indir. 81'in maşını. Sizdə nə vaxtdandır? 2 ildir məndədir. Öz adınız adı? Bəli, tək pasportda öz adım var, sənəti yerində. Tək motoru, adı hamısı yerində. Sənətləri obşi qaydasındadır. Hə, qaydasındadır. Motor nömrəlidir, nömrəsizdir bunlarda. Yox, ehtiyac deyil baxmağa, sadəcə... Deyil, ama kim alsa keçidici promo adına. Yəni deyilə motorun nömrəsi var mı? Hə, var, öz nömrəsidir. Hə, laf yaxşı. Öz motorudur. Motorda vəziyyət necədir? Yaxşı çətmir. Yağaz atması, səsi... Yox, yox. Nə vaxt yığılır motor? O deyə bilərim, hə, mahacarıma görüyorum. O deyə qədərim, hə. Hə, xod buyursan. Hə, xod buyurum, maqıdan onu da var. Bəli, bəli. 3-5 deyir. Maqıdabonu da yerində, yanır maqıdabonu. Üstündə, hər bir şey üstündə. Belə soruşanlar çox olur mu yoxsa? Olur, soruşan çox olur. Çox adam deyir, nol üçdür. 06 olsa alaram, qalsın. Mən deyirim, hardan alsa 06'nı? Nol üçdür, mənimki budur. Yox, çox adam deyir, nol üç olsaydı alardı. Hə, de, gələn yoxsa nol üçdür. Karabka neçədir? 4'dür. Radroy. Qaz verməyə necədir? Qaz vermə. Bir bir də səs yox, qarabda da atma yox. Yaxşıdır ki. Hə. Çəkməyinə də söz ala bilməz. 6 necədir? Dəyişilmiş olaraq. 6-da çürüyü yoxdur. Dəyişilib yoxsa söz. Maşını qalamışam, özüm söküm maşını qalamışam. Bir buna bax. Ayaqqabılarda da hamısı maşını qalıb təzə qoymuşam. Detallardan nələr qalıb deyək. Detallardan vallahi mən bunu hardasa 2 ildir almışam. Alandan mən heç də dəyişməmişəm. Artıq 40 ilin maşını, 41 ildir. Hə, indi kraskiya salınlıqdan salınmağına da. Yox, söz yox, da indi detal da yəqin dəyişilənləri olar. Dəyişilən olar, da 40 ilin maşını. Salonda vəziyyət nətərdir? Salonda da gözləyir də gedir, çəkmirsən. Yaxşıdır, normalındır. Sideniyə biraz elə belə üzlük lazımdır, sideniyələrinə üzlük lazımdır. Maqıdavondur, qəşə, pioner maqıdavondur. Hə, torpedində biraz çatlar var, ön patpresdə çatlar var. Elə o alandan eylədi, hə. Görməyən yerlərində başqa nəsə problem var? Heç zət yoxdur, də gördüm bağacada baxdın da burada. Qiyməti neçədir? 3-5 deyirəm mən. Yönləşərik. Təkərlər amma qəşətdir. Təzədir, təkərlərim təzədir. Disklər kraskalanmalıdır amma təkərlər yaxşıdır. Təkərlər təzədir, yox, disklər kraskalanmayıb, kraskalanmalıdır. 3-5-ə deyirsiniz. Deyirəm, yenərəm, 3-3-ə verərəm. 3-3-ə verərsiniz. Bütövüçə necə, izləyicilərdən istəyən olsa? Hə, verərəm. 3-ə də vermək olar? Hə, verərəm. Maşınınız hansı rayondadır? Beyləqan rayonu 2-ci açıldı kəndində. Beyləqanın özünə göstərmək olar? Göstərmək olar. Uğurlar arz eləyirəm. Sağ ol, nömrəmi də verə bilərəm. Nömrənizi görürlər hazırda efirdə. 051-542-1878. Salam əleyküm əmioğlu. Əleyküm salam. Allah xeyir versin. Çox sağ ol. 07-də sizin maşın? Bəli, 07-2006. Buyurun, məlumat verin izləyicilərim də bilsin ki, necə maşındır? Maşın yarı 2 ildir məndədir, sağlam maşındır. Bir dənə bu kril dəyişmişəm. Yıl var əzəmişdir. Ön sağ kril. Sol kril, qabaq sol. Motoru 03'dür. Karabka, motor. Karabka, hamısı qaydasında, səs-küy yox. Belə yəni sürüləsi maşındır, məsləhətli maşındır.
2 ildir deyirsiniz sizlədir maşın. Bəli, bəli. Neçə idi maşınızı? 2006. 2006-cı il maşındır. Motor 03. 03. Motorun vəziyyəti necədir? Əla. Yağ azaltma, səs. Yox, yox, yox. Sürücə gedir. 03 abarotlu motor. Yəni baş çıxan bilir. Nə vaxt açılıb? Sizdə açılıbdım yoxsa? Məndə yox, yox, yox. Ümumiyyətcə bilmirsiniz. Əl vurulubdum motoru. Bilmirəm, onu bir yalan deyərəm, bilmirəm. Hazırda yağ azaltma yoxdur. Yox, yox. Yayda biraz azalır hava istiyinə əlaqədar, amma belə yağ yeməyi yoxdur. Karobkası da 5. 5-dir, bəli. Atma, səs. Yox, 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 yox. Amma diferdə yəqin ki səs olar. 07-lərdə bir xəstəlik var. Bağlıca zorla gələn bir səs var. Hansı sürət aralığındadır? Haldasa 80-də zaddır. Salonun vəziyyəti necədir? Salon da təhsildə yaxşıdır, normaldır. Yaxşıdır. Maqnitofon sistemi var? Bəli, Pioneer maqnitofonu orijinal. Bahalıdır mı yoxsa? Bahalı maqnitofonlar. Elə uşaqlar maliyyəçi bazara gətirəndə gəl dəyişək, üstündə pul veririk. Etməyə yox. Elə şey olar. İnşallah. Qoy, nətər almışım, elə də satıram. Altında vəziyyət necədir? Əla, altında bir dənə çürüyü, zadı çiçək kimi. Kim bunun altına girir, baxır o sənətkara, deyir bu belə təzə maşındır. Bir dənə dediniz sol krev dəyişilir. Bu kraska necə? Kraska, opşi kraskası var? Opşi kraskası bozarıb və kraska vurulmalıdır. Yox, vurulubdur əvvəlcə maşın. Bilmirəm, valla nə bilim, o baş sənətkarlar bilər. Disklər yaxşıdır, amma təkərlər... Təkərlərim bəli, ortadır, təkərlər. Mən hələ sürmüyorlar, amma qışa dəyişmək lazımdır. Razvara salmışam yaxınlarda. Yox, yeyibdir təkərin birdənsini. Bu elə zapaskamdır, onu salmışam. Ön pat presdə də çat var. Başqa görünməyən hansısa hissəsində problem varsa nə? Mən bir firdi dediyim. Bagajını? Bu çəkində də qarışma çəkində. İstəyənlər də var, inşallah elə. Əmirlərə, dayılara qismət olar. Allahın dostumun altına girən kadavoşda deyir, bu təzə maşın deyilə bilər, altı yanı çiçək kimi. Bir dənə ayın bayar olur. Qiymət neçə deyirsiniz? Bunu 5-ə deyirəm. 5-ə deyirsiniz. Bax, indi burada da alıcılarımız var, elə efirdən də indi var. Son qiymətin... Son qiyməti o alıcı deməlidir, çəkişməliyik də. O deməlidir, mən deməliyəm. Osman abi də razılaşmır. Neçə, təklif neçədir, qardaş, təklif neçədir? Yox, neçə? Bu məxfi, kişinin özünə demişəm qiymət Osman abi. Siz yəqin çox aşağı demişsiniz. Yox, yox, 487 vermir. 4-8-ə vermir? Hə, vermir, 4-8-ə vermir maşın. İndi izləyicilərdən istəyən olsa da vermək olmaz, eləmə o qiymətə? Verirsə bizə verir, izləyicilərdən maşın var. Qarıq da görək, kiməsə yaxşı varsa. Yox, deyəsən qardaşımız düzgün qiymət demədi bizə. Yox, elə düz deyirəm. Onlar biraz aşağı deyir, mən elə bir o qiymətli şeylərdir. Sizin son fikriniz 4-8-dir, hə? Bəli, bəli. Maşın hansı rayondadır? Mən Yevlağa Malbiras kəndindənəm, Malbirasındayım. İstəyən olsa Bərdiyə, Yevlağa yaxınlaşdırmaq olar mı? Olmur ki. Uğurlar arzu edin. Problem deyil. Çox uğurlar. Sağ olun. Sağ olun, siz de sağ olun. Allah işin zaman deyiləsin. Sağ olun. Salamünaleyküm. Aleyküm, sağ olun. Qardaşım da xeyir versin. Sağ olun. Taybo maşını gətirmişsiniz. Hansı modeldir? Taybo Nexus. 08 mühərrikdir. Xahiş edirəm, biraz uca səsən. 08 motordur. İzləyiciləriniz də yaxşı. Nə vaxtdan sizdədir bu? 2 ildir. İl neçə idi maşınızın? 2009. 2009'un maşını 2 ildə sizlədir. Sənədlər sizin alınca qaydasındadır. Tek pasport da sizin alınca. Ekonomik maşın oxşuyur. 08'dir, ondan o yüzden. Nə qədər yanacaq? 3 litr. 3 litr, benzindir də? Benzindir. Mexanikadır? Mexanikadır. Karobkada vəziyyət necədir? Yaxşıdır. Neçə skorusundur? 5. Önə. Motorun vəziyyəti necədir? Normal. Açılıbdır motor? Açılıbdır, kosa klaç olur. 200 min göstərir, amma indi bilmirik, orijinaldır mı yoxsa? Bu orijinaldır, nə gəlir, üstündə gəlir. Hazırda motorda vəziyyət yaxşıdır. Yağ azaltma? Yox. Yaxdır, deyirsiniz. Nələri var sizin maşında? Ön çəkir. V3 idi qalır. Granatlar da vəziyyət? Normaldır. Vuruğu, əziyi nəyə olub maşında? Vuruğu heç nə olmuyor, yüngülü vari bu. Heç bir şey demir, güclülər yoxdur. Dəyişənlərindən? Dəyişən heç nə yox. Heç nə yox. Gələndən elə verər. Kraskadakı o opşi yoxdur yoxsa? Yox, kraska özününkidir, parlas deyəcək. Altında vəziyyət necədir? Yaxşıdır. Altı biraz alçaq, trampilindən filandan keçəndə dəymir ki? Yox. Təkərlər normaldır, disklər amma
kaskalan maldır. O olmalı da işlerden maşında olmalı. Yoksa hazırlık getirmemişsin işlerden. Yok, real yananın bezemeyle değil ki. Ne var maşında yaldır. Salonun vəziyyəti de yaxşıdır. Yaxşıdır, biraz indi bu. Süzülmeler de var. Hı, de, parça salonu, təbii ki olacaq. Magnetofon necə? Yaxşı işliyir de. Kanser yoxdur? Yox, kanser yox. Başka neler var bizim bilmediğimiz? Elə bir şey olar ki, məsəl üçün biz bilmərik. Yox, bu maşında yani her şey ekonom da, önemli olan ekonomistir. Funksiyası yoxdur heç? Yox, funksiyayı denir ve duşudur, normaldir. Yani, şüşələr əlinəndir. Pult sistemi necə? Pult sistemi kapılar asılıb bağlanır. Her şey var. İşliyir. Qiyməti necə? 5'e deymişik. 5'e deyirsiniz. Bəli. Neçədir son fikir? 4.5'a 4.6'ya isteyen olabilir yoksa? 4.5'a 4.6'ya. 4.6'ya 4.5'a vermək olar. Maşın mı sansı rayondadır? Cəmdədir. Uğurlar arz edirəm qardaş. İnşallah elə bugün satıb gedersiniz. Evet inşallah. Siz Allah'ın izniyle.